abunə ol. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Qala stansiyasında baş vermiş yol nəqliyyat hadisəsi barədə məlumat yayıb. Qəsəcədən Oxaza bildirilib ki, hadisə bugün saat 03:45 radələrində baş verib. Mayıs Mustafaoğlu Kərimovun idarə etdiyi 90JB417 dövlət nömrə nişanlı təcili tibbi yardım maşını stansiyanın yaxınlığındakı qorunmayan dəmir yolu keçidindən keçməyə cəhd göstərib. Bu zaman nəqliyyat vasitəsi yolla hərəkət edən lokomotivlə toqquşub. Hadisə nəticəsində təcili tibbi yardım maşınının sürücüsü Mayıs Kərimov, həkim Zərifə Məmmədqızı Süleymanova, felçer Bayram Kamaloğlu Nəsibov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Təcili tibbi yardım maşınına da ziyan dəyib, yaralılar xəstəxanaya çatdırılıb. Qəzanın nəticələri saat 06:45-də aradan qaldırılıb və qatarların hərəkəti bərpa olunub. İlkin araşdırma nəticəsində məlum olub ki, təcili tibbi yardım maşınının sürücüsü yol nəqliyyatı haqqında qanunun 44-cü maddəsinin tələblərini pozub. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir.